Daxili İşlər Nazirliyinin önündə etiraz aksiyası keçirən Tural Əzizov əvvəllər 24-cü polis bölməsində məxfi əməkdaşlığa cəlb olunduğunu qeyd edir. 24-cü polis bölməsində Tali adlı şəxsin işçisi olub və həmin şəxsdən şikayətçi olduğunu qeyd edir. Bakı Şəhər Baş Polis İdarəsinə şikayətinin araşdırılması ilə bağlı getsə də onun şikayətini çöldə alıblar. Və bundan sonra Kürdəmir polis bölməsində Sultan adlı rəis tərəfindən döyüldüyünü dilə gətirir. İki dəfə ölkə vətəndaşlığından imtina etdiyini deyən vətəndaşın şikayətini daha ətraflı video müraciətə dinləyək. Mən Əzizov Tural Həsənoğlu Kürdəmir rayonunda anadan olmuşam. 24-cü polis şöbəsindən şikayətçiyəm. 24-cü polis bölməsində məxfi işçi işləmişəm. Talih müəllim işçisi olmuşam. Dünənlərin mənə şikayətimə görə, mən özümü bıçaqla vurduğuma görə, ona görə mən ekspertizadan keçmişəm. Dünənlərin mənə gülmək gəlir, özüm məni çağırdılar, qoradelə çağırdılar. Dünənlərin məndən küçədə izahat alırlar. El oranın işçisi çağırdı məni, küçədə izahat alır məndən. Yox, mən özünü təqdim eləmədim. Məni çağırdı, ora çağırdı, Qoradelə çağırdı. Qoradelə çağırandan sonra küçədə məndən izahat alır. Mən elə küçədə də ağaçların altında. Deyirəm, məni apar müəllimin yanına da. Yağın ki, səndən böyücü var. Qayıtı deyir ki, hə, məndən böyücü var. Yəni, mənim rəhbərim var. Və deyirəm, apar mənim rəhbərim yanına da. Mənim 2 ilə yaxında Azərbaycan vətəndaşına imtinam var. Xahiş edirəm ki, mənə şikayətçiyəm ölkədən çağırsınlar. Mən istəmirəm Azərbaycanda yaşamaq. Ondan qabaq Kürdəmir polis bölməsində mən döyülmüşəm. 2 ilə yaxın mənim Azərbaycan vətəndaşlığına imtinam var. Mənim şikayətimə heç kim baxmır. Mən hara üstüm, hara gedim. Daxili İşlər Nazirliyinə gedim. Daxili İşlər Nazirliyinə getmək istəyirəm. Mən özümü istəyirəm, öldürəm, yandıram. Mən özümü intihar eləmək istəyirəm. İntihar həddinə çatdırıb bu hökumət məni. Nəyə görə? Hökumət nə edib sizə? Məni döyülmüşəm. Mənim bütün sənədlərim var. Mən yəni döyülmüşəm. Dəfələrlə qəbula... Kim tərəfindən döyülmüşəm? Kürdəmir polis rəisi tərəfindən döyülmüşəm. Rəisin adı Sultan müəllimdir. Məni aparırlardı, məhkəməyə aparırlardı, məhkəmə. Sizlə problemi nədir ki, o sizi döyüsün? O cəmaatdan pul alırdı, rüşvət alırdı, rüşvətxorluqla, cinayətlərlə məşğul idi. Mən 102 xidmətinə deyirdim ki, Kürdəmir dolu narkotikdir, gəlin tutun, aparın, cinayətkarı rüşvətxoru baş alıb gedir. Mən hara qəbulasa, 2 ilə yaxında mənim imtinam var Azərbaycan vətəndaşlığından. Qəbula neçə dəfə məni salmaq olar? Çox gəlmişəm, Prezident Administrasiyasına gəlmişəm, Daxili İşlər Nazirliyinə gəlmişəm, Baş Prokurorluğa gəlmişəm, məni qəbul eləyən yoxdur. Bax, mən gəlmişəm, mənim əlimdə benzin var, bax, benzin. Siz almasaydınız mənim əlimdən benzini, mənim əlimdən almasaydınız, mən özümü öldürəcəydim. Daxili İşlər Nazirliyinin qabağında. Bəli, mənim şikayətimə baxılmırsa, mənə ölkədən cənab prezident Mehriban xanım çağırsın, baş prokuroru, vilayət Eyvazov mənə qəbul eləsin. Vilayət Eyvazov mənə niyə qəbul eləm? Mən gəlirəm ora, mənim adımı yazırlar, yalanlar mənim adımı yazırlar, get gələ çalırlar məni. Mən istəyirəm ki, mən şikayətçiyəm, mənə qəbul eləsin, bu hökumət mənə qəbul eləsin. Ya çağırsın, mənə çıxım gedim. Mənim soyadım Əzizov Tural Həsənoğlu. Əzizov Tural Həsənoğlu. Ondan sonra mənim 800 manat pulum oğurlandı. 800 manat pulum oğurlandı. 13-cü bölmədən şikayətçiyəm. 13-cü bölmə mənim işimi bağladı. Oranın müstəntiqi mənim işimi bağladı. 13-cü bölmə. Mənim heç bir ərzəm olmadan, heç bir şeyim, sənətim subut olmadan mənim ərzəmi bağladılar. Və bu hökumət mənə belə edir. Siz kimdən şikayətçisiniz? Əsas döyülməyimlə şikayətçiyəm, döyülməyimlə bağlı şikayətçiyəm. Əsas məni döyənlərdən 8 nəfər, 9 nəfər polis işçiləri məni döyüb.
Ondan sonra 24-cü polis bölməsinin məxfi işçisi olmuşam, məxfi işçisi olmuşam. Ləqəbim Sarı olub, 24-cü polis bölməsində işləyirəm. Tali müəllimi işçisi olmuşam, polis mayorum. Ondan şikayətçiyəm 800 manat. Tarif müəllim 24-cü polis bölməsində nizamı rəhbəri. Bəli.